Vətənimiz Azərbaycan. Polanlı kəndində Novruz şənliyi. Yaz gələndə dağlar az qala dil açıb danışır. Bahar sevinci torpağın gözünə işıq verir. Gözələ al, dağlara da bahar yaraşır. Əzizim vətən yaxşı. Geyməyə çatan yaxşı, gəzməyə qərib ölkə, yaşamağa vətən yaxşı. Əzizim ulu dağlar, çeşməsi sulu dağlar, Polatlı cəmaatı bayram edib düşmənin sinəsin dağlar. Qubadlı dağlarına gələn yaz bir başqadır. Neçə-neçə ayların, illərin həsrətindən, ağır acısından sonra doğma səslərin, doğma nəfəslərin qayıdışını bayram edir Qubadlı dağları. Dağların Novruz sevincini bölüşməyə gəlib Poladlı və Dəmirçilər kəndinin sakinləri. Düşmənin onların doğma yurt yuvasına gətirdiyi vəhşiliyin qara izləri bugün sabah silinib gedəcək. Yenə bu həyətlərin çalçağırlı günləri başlayacaq. Neçə-neçə belə bahar gəlib keçəcək. Ancaq bu bahar onların xatirəsində həmişəlik qalacaq. Bugün doğma yurdun görüşünə gələnlər Qarabağ savaşının od ocağından keçiblər. Onların bəziləri isə bu doğma torpağa vətən yolunda şəhid olan əzizlərinin gözü ilə baxırlar. İndi o şəhidlərin ruhu da sevinir, rahatlıq tapır. O cavanlar onsuz da xalqın yaddaşında əbədi bahar kimi qalacaqlar. Uzun illərin bu yadigar sədası kimi.
Novruz adət ənənələri Zəngəzur illərində də həmişə uca tutulub. Bu bayramın bir-birindən gözəl inancları var. Qızlar səhər tezdən bulaqdan, çaydan su gətirər, onu ovuc-ovuc evin içinə, daş divarına səpələyər. Qədim inanca görə, onda evdən ruzu bərəkətin ayağı kəsilməz. Sonra bu su ilə əl üzərini yuyarlar. Bu da insana xoş ovqat gətirər. Thank you.
şənliyinə bir şirinlik, bir şuxluq qatan bir meydan tamaşası da var. Adı da elə bayram noğlu kimi şirindir. Padşah oyunu. Padşahlar, vəzir-vəkillər, fərraşlar çoxdan tarixə qovuşub. Amma onlar hər Novruz bir-iki günlüyə qayıdıb gəlirlər, insanlara könül xoşluğu gətirirlər. Sonra da bir bayram yuxusu kimi çəkilib gedirlər. ...29 illik Qubadlı ayrılığından sonra Poladlı kəndində 29 çinar əkildi. El-obada belə bir inanc var. İlaxır çərşənbədə çinarlar başını suya tərəf əyir. Bu, ilahi bir təzimdir. İnsanlar da, ağaclar da həyat rəmzi olan suya baş əyərlər. Vaxt gələcək, bu ağacların 100 yaşı olacaq. Bu 29 çinar bir qayıdış hekayətinə çevriləcək.
Novruz süfrəsinin həm şahıdır, həm də elçisi. Bayram axşamı həyət baca onun ətrinə bürünər. Hər evdə ocaqlar yanar, qazanlar asılar. Qonum qonşu bir-birinə bayram payı göndərər. Umu küsü, gülü güzar ocaqların tüssüsü kimi çəkilib gedər. İnsanların ruhu təzələnər. Könüllərə, gözlərə Novruzun işığı düşər. Çoban da dağlardan inər ki, ona bayram payı versinlər. Çünki çobanın ayağı ruzi bərəkətli olar. Çəkməyə yar yoldaşın tən gələr.
Novruz tonqalları. Görən ilk dəfə uzaq zamanların hansı çağında alışıb bu tonqallar. Bunu heç kim bilməz. Ancaq bilinən odur ki, bu tonqallar o qədimliyin işığını, sirrini əsrlərin üzərindən bu günümüzə gətirib. Qədimdə olduğu kimi, bu gündə insanlar tonqalların üzərindən atılıb keçər. Onlar sanki bununla zamanın sərhədlərini atlayır, ağrı acını, giley güzarı, qəlbə ağırlıq gətirən hər şeyi arxada qoyur, təzə ilə xoş ovqatla qədəm basır. 29 il idi ki, Qarabağ torpağında Novruz tonqalları qalanmırdı. Onlar da xalqımız kimi qələbə müjdəsini gözləyirdi. 2020-ci ilin payızında Müzəffər Azərbaycan ordusu işğal altında olan torpaqlarımızı azad etdi. Doğma yurt yerlərinin Novruz sevincini özünə qaytardı. Bayram tonqallarının işığı ucalarda dalğalanan bayrağımızın işığına qarışdı. Unudulmaz Mikail Müşfiq demişkən, bu yaz bir başqa yazdır.